Gəncədən qaçırılan avtomobil Mingəçevirdə tapılıb. Fevralın 20-sində gecə saatlarında şəhərin Gülüstan qəsəbəsi ərazisindən şəhər sakini Turan Hacıyevə məxsus VAZ-2107 markalı avtomobilin qaçırılması barədə polisə müraciət daxil olub. Əməliyyat axtarış tədbirləri nəticəsində hadisəni törədən şəxsin Mingəçevir sakini əvvəllər məhkum olmuş 32 yaşlı Məhəmməd Abbasov olduğu müəyyən edilib. Abbasov şübhəli şəxs qismində tutulub. İlkin dindirilmə zamanı Məhəmməd Abbasov nəqliyyat vasitəsini qaçırdığını etiraf edib. Faktla bağlı araşdırmalar davam etdirilir. Gəncə şəhərində özümdə olan nömrə ilə hasarla gəldim. Təsadüf ilə 07-yə minib, çəkib qırağa nömrələrini dəyişib. O maşın sürüş gətirdim Mingəçevir şəhərinə ki, 5 gün, 3 gün qalsın məndə. Səssiz yoxsa, yəsiz çıxmasa, ya sürərəm, ya da satarım. Həmin avtomobili oğurlamaqda şübhəli olan Mingəçevir şəhər sakini əvvəllər məhkum olunmuş 1988-ci il təvəllüdlü Abbasov Məhəmməd Nikolayoğlu müəyyən edilərək istintaqa təqdim edilmişdir.